bura Qazağın mal bazarıdır. Bazarda ilk diqqətimizi çəkən məqamlardan biri burada insanlara göstərilən xidmətdir. Sözü gedən məkanda heyvanlarla yanaşı ərzaq məhsulları, hətta geyim, ayaqqabı da satılır. Ticarət məkanı heyvan bazarı adlansa da burada digər malların satışında o qədər də təəccüblü bir şey yoxdur. Məsələ ondadır ki, bütün bunlar antisanitar vəziyyətdə baş verir. Yəni heç bir təmizliyə, yeni qaydalara riayət olunmur. Xoş günümüzü mü göstərirsən sən? Nə çəkirsən? Niyə çəkirsən? Niyə çəkirsən? Get başqa şey çək. Xoş günümüzü mü çəkirsən? Alan olur mu? Bir söz soruşuruq. Alın. Hanan alın. Burada durub. Nə çəkirsən sən? Xoş günümüzü çəkirsən. Qanırmadan dolanmasını çəkirsən. Çıxı da artı çəkirsən elə. Onsuz da dolanma mağazı ərmaq bir yanında gəlirsən. Şey eləməyin, dana. Ha, mal olur. Boşda sənlik deyim, mən cavabını verəm. Bazar nəzarətçisi bu cür halın qarşısını almaqda çətinlik çəkdiklərini rayon gigiyena və epidemiologiya mərkəzinə yaranmış problemlə bağlı məlumat verdiklərini deyir. Sanepidem stansiya yəqin ki ona nəzarət eləməlidir. Biz də deyirik, bizim də sözümüzü eşitmirlər. Yenə satırlar, bəli. Qeyd edək ki, bazara şəhər bələdiyyəsi nəzarət edir. Qurumun sədr müavini Sabir Məhrəmovun sözlərinə görə, bazarın bələdiyyənin nəzarətində olmasına baxmayaraq, antisanitar vəziyyətin qarşısını almaq onların səlahiyyətində deyil. Bizim səlahiyyətimizdə deyil onlar. Onlar nə isə şey olubdur. Bəli, bazar Qazax bələdiyyəsinin torpağında yerləşdiyinə görə ona nəzarəti biz eləyir. Onlara özlərinə biz dönə-dönə demişik ki, orada təmizliklə məşğul olun, təmiz işləyin. Ona görə də ki, indi yenə də tədbir görür. Qazax şəhər mərkəzi bazarında baş vermiş antisanitar vəziyyətlə əlaqədar olaraq Qazax rayon gigiyena və epidemiologiya mərkəzinə müraciət etdik. Çox təəssüflə qeyd edək ki, iş vaxtı olmasına baxmayaraq mərkəzin rəhbərliyi yerində olmadı. Biz bazarda ticarətlə məşğul olanların çörəyinə bais olmaq fikrində deyilik. Əksinə, burada onlara daha münasib, təmiz şəraitin yaradılmasına tərəfdarıq ki, onlar da vətəndaşlara daha keyfiyyətli xidmət göstərsinlər. Qazağın mal bazarındakı mövcud vəziyyəti göstərdik. Duruma əncam çəkmək isə aidiyyəti qurumların üzərinə düşür. Cəbri Məhmədov, Kamran Əskifaralı, Rüfət Dağıyev, Səstəvə, Qazaq. Qazaq.